Tovuzda 15 mindən çox aksiz markası siqaret müsadirə olunub. Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə VAZ-21074 markalı nəqliyyat vasitəsində Azərbaycan Respublikasının aksiz markası ilə markalanmayan siqaretlərin olması barədə məlumat daxil olub. Dərhal yaradılan əməliyyat qrupu tərəfindən həmin avtomobil Qazax rayonunun İncəsu adlanan ərazisində saxlanılıb və Sınıq Körpü gömrük postunun ərazisinə gətirilib. Yoxlama zamanı avtomobilin yük yerindəki selofan torbalarının içərisindən üzərində aksiz markası olmayan 15.180 ədəd müxtəlif markalı siqaretlər aşkar edilib, fakt araşdırılır.